Nereden görsem Bakı. Bakı metropolitenində balta ilə gəzən şəxsin görüntüləri yayılıb. APA TV-nin xəbərinə görə öz videosunu çəkərək sosial şəbəkələrdə paylaşan şəxs metroya balta ilə girdiyini və qarşısına çıxan cinsazlıqları öldürəcəyini deyib. O adını açıqlamayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov APA TV-yə bildirib ki, məlum videodan xəbərdardılar. Artıq həmin görüntülərlə bağlı araşdırmalara başlanıb. Nəticəsi barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Baba, 6.